Mən Beyləqan rayonun 2-ci Şaxsevən kənd sakini Əliyev Rafiq Bəyişoğlu. Özüm də vətən müharibəsi iştirakçısıyam. Mən həyətiyanı sahəmdən səmərəli şəkildə istifadə edə bilmirəm. Çünki buradan yüksək gərginliyə malik olan elektrik naqilləri keçir. Naqillər qəzalı vəziyyətdə olduğu üçün hər an bədbaxt bir hadisə baş verə bilər. Dəfələrlə aidiyyatı qurumlara müraciət etməyimə baxmayaraq, bu məsələ öz həllini tapmayıb. Zəhmət olmasa bu məsələni işləndirəsiniz.